Verilişimizin balaca dostları, hər biriniz ekran qarşısında xoş gördük. Uşaqlar, maraqlı sujet və rubrikalardan xəbərdar olmaq istəyirsiniz? Elə isə ekrana yaxın əyləşin, çünki birlikdə öyrənək başladı. Dostlar, hər zaman olduğu kimi bu gün də verilişimizə təbiət rubrikası ilə başlayırıq. Rubrikamızın bu sayında sizə tənbəllikdə ad qazanmış və aylara bənzədilən pandalar haqqında məlumat verəcək. Bu şirin və sevimli canlılarla daha yaxından tanış olmaq istəyirsiniz? Elə isə təbiət rubrikasını izləmədə qalın. Dostlar, bilirsinizmi? Dünyanın ən nadir məməlilərindən biri də nəhəng pandalardır. Bu canlılar Çinin cənub-qərbində dumanlı, yağışlı dağlarda, sıx bambuk meşələrində yaşayırlar. Dostlar, pandalar yırtıcılar dəstəsinə aid olsa da, qida menyusunun çox hissəsini bitki təşkil edir. Demək olar ki, onlar yalnız bambuk tumurcuqları və yarpaqları yeyirlər. Hətta bu səbəbdən onlara bambuk ayısı da deyirlər. Qidalarının 99%-ını bambuk təşkil etsə də, pandalar bəzən balıq və kiçik heyvanlarla da qidalanırlar. Yekun panda gün ərzində 30 kg bambuk yeyə bilir. Sağlam qalmaları üçün bədən çəkilərinin 15%-dən çoxu qida ilə təmin olunmalıdır. Onların tez-tez qidalanma səbəbi də bununla bağlıdır. Dostlar, pandalar xoş təbiətlidirlər, utancaq və şıltaq olurlar. Bu sevimli heyvanların maraqlı digər bir xüsusiyyəti də 6 barmağa sahib olmasıdır. Bəli, bəli, pandalar 6 barmağa sahibdirlər. Bəli, bəli, pandaların 6 barmağı var. Onlar 6 barmaqla qidalarını daha möhkəm tuta bilirlər. Əsasən, axşam və gecə vaxtı aktivləşirlər. Özlüyündə çox təmizkar və susqun heyvanlardırlar. Pandaların yağışdan xoşu gəlmir. Bu heyvanların dərisində aparılan tədqiqatlardan sonra sübut olunub ki, pandalar ayıdırlar. Ona görə də pandanı bambuk ayısı adlandırırlar. Panda sözü yerli Niyala Ponka sözündən əmələ gəlib, bambuk cəmrən mənasını verir. Panda bambuk budaqlarını yoğun pəncələri ilə tutaraq yiyir. Dostlar, son olaraq onu da qeyd edim ki, pandalar Guinness-in rekordlar kitabına ən nadir cəlb edici heyvanlar kimi düşüblər. Vəhşi təbiətdə yalnız 1600 panda qalıb. Verilişimiz öz axarı ilə davam edir uşaqlar. Bilirsiniz də, 2 iyul Azərbaycanda polis bayramı günü kimi qeyd olunur. Bu gün münasibəti ilə 5 saylı baxçanın balaca fidanları maraqlı tədbir hazırlayıb. İstərdim təqdim edin, birlikdə izləyək. Polis Azərbaycan dövlətinin xalqımızın çeşiyində duran mübariz bir orqandır. Qanun çeşitçiləri olan polis əməkdaşları dövlətə, xalqa, sədaqətli xidmətləri ilə bərabər birinci Qarabağ müharibəsində də düşmənə sipər olmaları ilə seçiliblər. Azərbaycan polisi cinayətkarlıqla mübarizə ilə yanaşı düşmənə tutarlı cavabları ilə tanınır. Silahlı qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında möhtəşəm qələbə ilə nəticələnən 44 günlük vətən müharibəsində Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları vahid komandanlıq altında xüsusi rəşadət və qəhrəmanlıq göstərmişdirlər. Bir-birinin ardınca azad olunan rayonlarımıza, kəndlərimizə ilk ayaq basanların, o torpaqlarda bayrağımızı dalğalandıran oğullarımızın arasında Daxili İşlər Nazirliyinin şəxsi heyəti də var idi. 2 iyul Azərbaycan polisi günüdür. Bütün polis işçilərini Peşə Bayramı günü münasibəti ilə təbrik edir, çətin və şərəfli peşələrində onlara uğurlar arzu edirik. Uşaqlar, bu tədbirdə biz şərəfli bir peşə sahəsi haqqında danışırıq. Ətrafınızda gördüyünüz əşyalar, şəkillər, plakatlar sizə hansı peşəni xatırladır? Polis peşəsi! Afərin, gəlin görək polis kimdir, vəzifəsi nədir, iş yerləri haradır, polis kimdir? Polis əsas qoruyan şəxs! Polisin vəzifəsi nədir? Sağlıq qarmaq insanları kömək etmək. Polislərin vəzifə yerləri haradır? Polisin vəzifə yerləri səmanə etmək.
Polislər gələn şikayətləri harda qəbul edir, dinləyirlər? Polis şöbəsi, nazirliklər, şöbələr. Polis güvənliyə nəzarət edərkən hansı nəqliyyat vasitəsindən istifadə edir? Polis maşını. Afərin. Uşaqlar, siz də bir təhlükə hiss etdikdə tez polisə müraciət edin. Polisin nömrəsi neçədir uşaqlar? 102! Biz gecə gündüz bizi qoruyan bütün polislərimizə təşəkkür edirik. Duram keşiyində, azarşın əmişə, səhər axşam bilmirəm, hazıram hər bir işə. Asaş keşiyində, dayanıb dörmətindir, gecə gündüz ayaqdır, xeyirməti çox çətindir, qalxı yoxdur gözündə, qan qadalar görüb o, tükönlünü bu torbağa, bu millətə verib o, təhlükədən yaxındır, bizə Çınanda darda səni gəzirəm, vaxt gəlir borandakı qarda səni gəzirəm, hər əzminə, hər cəhdinə artır qarğın təlaşım, mənim polis qardaşım. Sən müqəddəs saymışsan, hər çörəyi, hər duzu nəfəsin əridibdir, sal qayanı, sal buzu, bu uç vətən asıb. Sinindən o parlayan ulduzu, bu işməsə şahiddir, hər torpağı, hər daşı, mənim polis qardaşım. Biri məhz olanda sənin belin biçilir, biri deyib çiləndə üstünün ört ökülür, süpür palaq şəfədi gözlərində sökülür, sən sən əldə yarağım, sən sən silişir, daşım mənim polis qardaşım.
polisi dar uyar ülkemizi. Emin aman sabahlar gözleyip bizi. Azerbaycan polisi koruyor ülkemizi. Emin aman sabahlar sesleyip bizi. Emin aman sabahlar gözleyip bizi. Biz devam edirik dostlar. Maraqlı bir oyunumuz var, ancaq istərdim oyunumuzu təqdim etməzdən əvvəl sizin üçün ingiliscə rubrikasını təqdim edim. Rubrikamızın bu sayında sizlə birlikdə quşların adlarını öyrənəcəyik. Yaxın əyləşin, birlikdə öyrənək. Parrot. Tutu quşu. This is a parrot. Bu, tutu quşudur. Pigeon. Göğərçin. These are pigeons. Bu göğərçindir. Sparrow. Sərçə. These are sparrows. Bu sərçədir. Eagle. Qartal. This is an eagle. Bu qartaldır. Blue jay. Mavi jay quşu. This is a blue jay. Bu mavi jay quşudur. Owl. Bayquş. This is an owl. Bu bayquşdur. Pelican. Qutan. These are pelicans. Bu qutan quşudur. Penguin. Pingvin. These are penguins. Bu pingvindir. Flamingo. Flamingo. These are flamingos. Bu flamingodur. Crow. Qarğa. This is a crow. Bu qarğadır. Seagull. Qağayı. This is a seagull. Bu qağayıdır. Toucan. Tukan. This is a toucan. Bu tukan quşudur. Dostlar, indi isə sırada fərqi tap oyunu var. Biz iki eyni şəkli ekrana yerləşdirəcəyik və siz iki eyni şəkil arasında olan fərqi tapacaqsınız. Elə gəlin birlikdə izləyək və birlikdə tapaq. Nəhayət ki, cədid çatdıq Nağıl Dünyamız rubrikasına. Mən əminəm ki, siz nağıl dinləmək üçün ekrana daha yaxından əyləşmişsiniz. Mən də sizi çox intizarda saxlamaq istəmirəm və nağılımızı təqdim edirəm. Gəlin birlikdə nağılımıza qulaq asaq. Ekran qarşısında əyləşən balaca dostlarımız, bugün biz 13 nömrəli uşaq bağçasındayıq və mən dostlarımız üçün nağıl oxumağa gəlmişəm. Necəsiz uşaqlar? Yaxşı! Yaxşı olasız. Mən sizin üçün nağıl oxumaq istəyirəm. Və siz necə? Məni dinləmək istəyirsiniz? Ümumiyyətlə, nağıla qulaq asmaq istəyirsiniz? Bəli! Yaxşı. Uşaqlar, elə isə diqqətiniz məndə olsun. Başlayaq.
Nağılımızın adı Aslan, Tülkü və Qurdun nağılıdır. Biri var idi, biri yox idi. Bir qocalmış aslan var idi. Qocalmış aslan ölümcül bir xəstəliyə tutulmuşdu. Gücü, qüvvəti tamamən tükənmişdi. Yerindən tərpənə bilmirdi. Meşədəki bütün heyvanlar aslanın xəstəliyini eşidib onun yanına gəlirlər. Kimisi həkim, kimisi də dərman gətirdi. Ancaq hiyləcər tülkü görünmürdü. Qurd belə fürsəti əldən vermədi. O saat tülkünü aslana pisləməyə başladı. Uca şahım, dedi, sən xəstələnmişsən, üstəlik də bizim şahımızsan. Görürsünüz də, bu yaramaz tülkü sizə heç hörmət də qoymur. Əgər o sizə hörmət etsəydi, yanınıza gələrdi. Tez sağalasınız deyib, əhvalınızı soruşardı. Qurdun aslana dedikləri tülküyə çatdı. Cəld aslanın hüzuruna gəldi. Aslan tülkünü qarşısında gördükdə çox qəzəbləndi. Qəzəbindən sanki onu parçalayacaqdı. Amma hiyləcər tülkü özünü təmizə çıxarmağın yolunu tapdı. Uca şahım, qəzəblənməkdə haqlısınız. Bütün dostlarımız gəlib başınıza yığışıblar. Amma təkcə mən gəlməmişəm, elə deyilmi? Doğrudur, gəlmədim. Siz ağır yataqda olarkən mən necə gələ bilərdim yanınıza? Gəlib əli qolu bağlı yanınızda durmaq mənə yaraşar. Mən də buna görə gəlmədim. Çünki qapı-qapı gəzib dolaşdım. Həkimlərin hamısından dərdinizə dərman soruşdum. Axırda sizi yaxşılaşdırıb əvvəlki vəziyyətinizə salacaq dərmanı öyrəndim. Sonra da durub yanınıza gəldim. Hər kəs həyəcanlı idi və tülküyə baxırdı. Aslan cavab verdi. O nə dərmandı ki, elə tülkü? Tülkü cavab verdi. Bir qurdun başını diri-diri üzüb, canının istisi getmədən, dərisinə bürüsəniz, ətini də yesəniz, heç bir xəstəliyə tutulmayacaqsınız. Ən böyük həkim isə belə söylədi. Bu sözləri eşidən aslan tülküyə baxdı. Aslanı saxlamaq olardı, uşaqlar. Aslanı saxlamaq olmazdı. Tez qurdun başını üzüb, dərisinə büründü. Ətindən də yemək hazırlamağa başladılar. Uşaqlar, indi isə gəlin sizə nağıldan sual verim. Deyin görüm, heyvanlardan hansı xəstələnmişdi? Aslan. Aslan. Bəs aslanı hansı heyvan görməyə gəlməmişdi? Tülkü. Tülkü. Hansı heyvan tülkünü aslana pistədi? Qurd. Qurd. Bəs sonda necə oldu? Aslan hansı heyvanı yedi? Qurdu yedi. Afərin sizə. Uşaqlar, nağımız heç ulaşdı. Gəlin, ekran qarşısında eləşən balaca dostlarımızla da sağollaşaq. Dostlar, biz sizinlə də sağollaşırıq. Növbəti buraxılışımızda görüşənə deyək. Hələlik! Hələlik! Uşaqlar, bizə ayrılmış efir vaxtı bundan ibarət idi. Biz sizinlə sağollaşırıq, ancaq təəssüflənməyin, çünki növbəti həftədə maraqlı sujet və rubrikalarla qarşınızda olacaq. Özünüzə yaxşı baxın. Hələlik! Oh,
Noxud mənimdir. Noxudu birinci mən gördüm. Xeyr, mən onu səndən əvvəl gördüm. Yox, o mənimdir. Ay, bırax qulağımı, bırax deyirəm sənə. Ay, ağrıdır axı, bırax qulağımı, xorozun biri xoroz. O noxudu mən tapmışam. O noxudu birinci mən gördüm. Ay, ağrıyır axı, uf. Qulağım ağrıyır, deyirəm sənə bırax. Bırax, işitmirsən məni. Hadi işitmirsən məni. Hadi kimə deyirəm, işitmirsən. Niyə görə dağlasan? Da mən onu tapmışam, birinci mən görmüşəm. Mən tapmışam, mən tapmışam. O noxud mənimdir. Yox, o mənimdir. Axı, yenə neyi bölə bilmirsiniz? Bircə noxudun üstündə savaşmaya utanmırsınız. Bizə kömək et, qardaş. Bu noxudu necə belə? Axı, onsuz da balacadır. Kimə bəs edər? Yaxşı fikirləşib, ağıllı yanaşsaz, hamınıza çatar. İstəyirəm həmişə savaşanlar barışa, savaşanlar barışa. Bir noxudum yüz olsun, bölüş barış düz olsun. Heç savaşa dəyərdi. Hindi hamınıza bəs edər. Çox sağ ol. Sən hamıdan ağıllısan. Çox sağ ol deyim sənə, çox sağ ol deyim sənə. Ürəkdən xoruz uçan. Çox sağ ol deyim sənə, çox sağ ol deyim sənə. Ürəkdən xoruz uçan.